Hörmət, ehtiram, fəvvarələr meydanı, mədəniyyətin ünvanı, geniş yaşıllıq yeri, gözəldir atmosferi. Gəlib parka gedərsən, istirahət edərsən, Xırdalanda qalarsan, təzə bazarda olarsan. Vahid Usta bir dənə layiq olub əhsənə, tələbəsi vardı İmo, bir peşəkardı İmo. İmo'ya var salamlar, işini bilən adamlar, gələnlər oldu şahid, bazarda İmo Vahid. Balıq store dükkanı var, sən də gəl al tez bazar. Balıqçılıq sənəti, İmo'nun var hörməti. Deyim usta Vahidi, bu işdə bir dahidi. Səliqəli iş görəndi, balıq təmiz deyəndi. Ürəkdi candı usta, Neftçaladandı usta. Gəlir dəniz məhsulu, satır təmiz məhsulu. İkisi də hörmətdədir, əla keyfiyyətdədir. Əziz xırdalanlılar, budur təmiz balıqlar. Alaq təmiz məhsulu.